Salam, hörmətli YouTube və TikTok izləyiciləri, sizləri yenidən xoş gördük. Bura Gəncə şəhəridir. Gəncə şəhərində dərmanın qurğundan təxminən 200-250 metr məsafədə 2 sot torpaqda 2 otaq bir zal olan bax belə bir həyət evi satılır. Qiyməti 73 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. 2 qat kubiklə örülüb. Hal-hazırda zalını görsün. Zalın uzunluğu 10 metr, eni isə 4.5 man çoxdur. Ola bilər orada bir neçə santimetr fərqi olsun. Bax, yenidən deməli zalını göstərirəm. 3 ədəd pəncərəsi var. Sənədi çıxarışdır. Yəni, asan xidmətdə alqı-satqıya gedən sənəddir. Buna qubçada demək mümkündür. Bu sənədən otaqlardan biri bu cürdür təmirin. 5-in 6-yadır. Gördüyünüz kimi 2 dənə pəncərəsi var. Polunu göstərirəm. Hündürdür. Dərmanın qurğundan təxminən 200-250 metr məsafədə yerləşir bu həyət evi. Bundan başqa 18, 19 və 34 nümrəli məktəblər bu əraziyə yaxındır. Bura isə ikinci otaqdır. İkinci otağından ölçüsü 5-in 6-yadır. Ancaq bu otaq o birisi otağa nisbətən əla təmirlidir. Bax, gördüyünüz kimi həm də evlər hündürdür. Yenidən polunu göstərirəm. Qarşıda mətbəqdir. Mətbəq 3-ün 4-dədir. Azər İttifaqa yaxın bir ərazidir. Bax, yenidən deməli mətbəğini sizə göstərirəm. Belə bir həyət evinin qiyməti 73 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. Bura isə deməli hamamıdır. 1 tonluq bakı var. Zalın yarısı badvaldır. İndi mənim ərazini sizə göstərəcəm. Bax, bura deməli evin üst tərəfidir. Həmin baxça kimi başa düşmək olar, eyni zamanda məhlə kimi, ancaq burada başqa materiallar var. Bax, deməli, badvalı sizə gördüyünüz yerdədir. Yenidən məhləsini göstərirəm. Baxçasında təxminən 10-a yaxın ağaç növü var. Bax, belə bir həyət evinin qiyməti 73 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. Dediyim kimi, kürsülüdür, 2 qat kubiklə hörülüb. Sənədi çıxarışdır, yəni asan xidmətdə alqı-satqıya gedən sənəddir. Bundan başqa deməli, qiyməti 73 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. Bura isə deməli, darvazadan giriş hissəsidir. Sizlərə uğurlar.